Son günlər abunəçilər arasında elektrik sayğaclardan yüklənən vəsaitlərin tutulması ilə bağlı bəzi suallar yaranıb. Ödədim, amma pulun bir hissəsi silindi, niyə balansıma az vəsait oturdu kimi suallara cavab axtarılır. Məlum olub ki, əslində isə burada söhbət həm yeni tətbiq edilən sabit tarifdən, həm də keçmiş borcların vətəndaş yönümlü ödənilməsi mexanizmindən gedirmiş. Ətrafda izləyirik. İstehlakçının elektrik enerjisindəki fasiləsizliyini təmin edirik və istehlakçıya şərait yaradırıq ki, o öz qalıq borcunu müəyyən, belə deyək də, hissəvi şərtlərlə həyata keçirsin. Məsələnin kökündə dayanan əsas məqamlardan biri sabit tarif tətbiqidir. Tarif Şurasının qərarı ilə 2026-cı ilin yanvarından etibarən istehlakçılar üçün sabit tarif müəyyən edilib. Lakin proqram təminatındakı təkmilləşdirmələr səbəbindən yanvar ayının ödənişi fevral hesabatı ilə üst-üstə düşüb. Bu da bəzi abonentlərdə dırnaqarası iki qat tutulma təəssüratı yaradıb. Yanvar hesabat ayı və fevral hesabat ayı arasında olan bu vaxt azlığı bəzi istehlakçılarda anlaşmazlığa, çaşqınlığa səbəb oldu ki, niyə sabit tarifə görə 2 manat ödəniş həyata keçirilir. Əslində isə istehlakçıların fevral ayında ödədiyi 2 manat vəsaitin 1 manatı yanvar hesabat ayının, digər 1 manat isə fevral hesabat ayının sabit tarifinin dəyəri idi. Digər mühüm məqamsa abonentlərin illər öncəsindən qalan borcları ilə bağlıdır. Mövcud qaydalara görə borcu olan abonentin işığı yalnız tam ödənişdən sonra yanmalıdır. Lakin Azərişıq abonentlərin qaranlıqda qalmaması üçün daha yumşaq bir mexanizm tətbiq eləyir. Əgər əvvəllər yüklənən pulun 80%-i birbaşa köhnə borca gedirdisə, indi bu rəqəm yarı-bayarı azaldılıb. Bu mexanizm abonentlərin elektrik enerjisindən fasiləsiz istifadə etməsi üçün tətbiq olunur. Elektrik enerjisindən istifadə qaydalarının tələblərinə əsasən qalıq borcu olan istehlakçının enerji verilişi dayandırılmalı və elektrik enerjisinin bərpası yalnız və yalnız onun qalıq borcu tam şəkildə ödənildikdən sonra həyata keçirilməlidir. Lakin Azərişıq Açıq Səhmdar Cəmiyyəti tərəfindən vətəndaş yönümlü bəzi hallarda qərar verilir ki, istehlakçının ödədiyi vəsaitin bir hissəsi onun qalıq borcunun ödənişinə sərf olunsun, digər hissəsi isə onun sərf edəcəyi elektrik enerjisinin dəyərinə, belə deyək ki, istifadə edilsin. Məsələn, istehlakçı 10 manat ödəniş həyata keçirdir, onun 5 manatı sərf olunur onun qalıq borcunun ödənişinə, digər 5 manatı isə onun sərf edəcəyi elektrik enerjisinə, istehlakçının elektrik enerjisindəki fasiləsizliyini təmin edirik və istehlakçıya şərait yaradırıq ki, o öz qalıq borcunu müəyyən, belə deyək də, hissəvi şərtlərlə həyata keçirsin. Beləliklə sayğacdan tutulan vəsait itmir və ya naməlum istiqamətə getmir. Bu vəsait ya təsdiq olunmuş sabit tarifin ödənişidir, ya da abonentin özünün keçmişdən qalan borcunun mərhələli şəkildə bağlanmasıdır. Tətbiq olunan 50-nin 50-yə prinsipi isə abonentə imkan verir ki, həm borcunu azaldaraq ödəsin, həm də elektrik enerjisindən fasiləsiz istifadə edə bilsin. Bu isə mövcud qaydalar çərçivəsində həyata keçirilir.